Salamlar, mən Rəşad Hüseybzadə, yenə sizin qarşınızdayam və bu həftə sonunda istəyirəm ki, izlədiyim 3 final haqqında danışım. Bunlardan biri Çempionlar Liqasının finalı Manchester City və Inter oyunu, digəri Fransa Açıq turnirinin finalı Novak Djokovic və Casper Ruud finalı, ən sonunda isə Fenerbahçe və Başakşehir öz aralarında Türkiyə Kubokun finalında qarşılaşdılar. Birincisi, ən əvvəlcə onu başlayayım ki, Çempionlar Liqasına çox xoşladığım, yəni özümün də xoşum gələn bir formada izlədim. Xanım və uşağı BBC-ni ziyarət eləməyə getmişdi və mən evdə tək idim. Ona görə də axşam yəni getdim bir qəşəng bir pubda oturdum, bir bar stolunda oturdum və finalı izlədim. Və sizlə bu final haqqında bir ətraflı belə taktika bir müzakirəsim sizə. Çox can sıxıcı bir oyun idi. Çünki yəni City-nin çox az bir şansı falan var idi. Ondan sonra bir dəhlisiz bir gol buldular. Yəni hücum buldu amma yəni onlar. Amma son dəqiqələr çox maraqlı idi. Çünki Inter'in son saniyələrdə hətta köçdən gələn zərbədə bir kəllə ilə üçün bilmirəm ad yadından çıxıb vurduğu gol əgər o top gol olsaydı 2014-cü il Çempionlar Liqasının finalında Real Madrid ilə Atletico Madrid Sergio Ramos'un 92-48-də vurduğu gol qədər yadda qalan bir gol olacaqdı. Yəni amma gol olmadı və City, Haaland, Jack Grealish, Pep Guardiola, hətta bütün komanda yəni, çox istədikləri kubok aldılar. Çempionlar Liqasının kubokunu aldılar. Bu Pep Guardiola'nın səhv eləmirəmsə 2011-ci ildən bəri aldığı növbəti Çempionlar Liqasını. Yəni 2 dəfə almışdı, 2009 və 2011-də indi bir daha aldı və heç oldu. Və yeni müzakirə başladı. Pep Guardiola GOAT mu? Durma. GOAT. Durma. GOAT. Yəni, bəzi adamlar artıq onu GOAT qəbul edir. Yəni, great of all time. Yəni, bütün zamanların ən böyüyü. Bu məsələ, yəni, bilmirəm, bəlkə də elədir, bəlkə də deyil. Bütün zamanlar haqqında ümumiyyətlə danışa bilmərəm. Çünki, yəni, mən 20 ildən bəri futbol izləyirəm. Və keçmiş haqqında nəsə, yəni hətta YouTube-dan falan da izləyir. O tam yəni bütün gərək prosesi izləyəsən. Nəyəsə qərar, bir şey haqqında qərar vermək üçün ümumiyyətlə gərək hər tərəfli məlumatın olsun. Ona görə də mənim sadəcə son 20 ildə izlədiyim haqqda yəni daha çox məlumatım var. Ondan sonra bilmirəm, biraz mənim üçün mübahisəli məsələdir. Çünki qorxuluqda yəni bilmirəm tam olaraq nə qədər basa bilər. Yəni bir məşqçinin qod olması üçün nə lazımdır? Çünki indiyənə qədər bu belə bir söhbət yəni tam da yox idi. Yəni yeni bir müzakirə mövzusudur və bunun uğrunda bir çox mənim izlədiyim dövrdə bir çox məşqçi yəni yarışar burada. Jose Mourinho var, Ancelotti var, Pep Guardiola. Başqa kimlər? Mənim üçün futbol sadəcə Real Madrid ibarətdir. Sözsüz ki, Sir Alex Ferguson var. 13 Premier Liga qalib olub, ən çox qalib olandı. Yəni, Sir Alex Ferguson var. Və bir çox, yəni, başqalardan əminəm ki, məlumat verə bilər. Bu haqda, yəni, yaza bilər. Yəni, mübahisəli məsələdir. Çünki kubokları qarşılaşdırdıqda orada artıq bir çox məsələ üzə çıxır. Belə, amma yəni, məsələn, məndən soruşarız Pep Guardiola Real Madrid məşqçisi onu görməsən, əlbəttə. Yəni, gəlsin Real Madrid məşqçisi olaraq, yəni, çox istəyəm çalışsın. Yəni, ciddən, həqiqətən, yəni, mən... Çünki, həqiqətən, çox maraqlı futbol oynadır. Amma mənim Real Madrid-də görmək istədiyim bir çox məşqçi var, başqa məşqçilər də var. Yəni,
Real Madrid'de məşqçi olmaq, çox yaşlı məşqçi olmaq da biraz qarışıq məsələlərdir. Belə, ona görə hələ qərara verməmişəm. Amma onu deyim ki, Messi Ronaldo məsələsində qərarımı vermişəm. Yəni, mən Ronaldo'nu çox istəyirəm. Ronaldo mənim yəni, çox sevdiyim bir futbolçudur. Sözsüz ki, Real Madrid'də oynayıb və ona bir çox tarixin əsas önəmli futbolçularından biridir. Amma mənim üçün yəni, futbolda qod, yəni, yenə də deyirəm, mənim izlədiyim zamanda, yəni, bu 20-lik dövrdə Messi-nin yaxşıdır. Elə, digər isə Pep Guardiola'nın qod olub-olmadığını bilmirəm, amma məsəl üçün tenisdə yəni, yeni bir qod var. Bu Novak Djokovic-dir. Mən orada da Nadalcıyam mən, amma yəni Novak Djokovic'in. Çünki artıq Novak Djokovic Fransa açıq tenis turnirində Casper Ruud'u səhvimizdə 3-0 yəni setlərin üçündə 3 setdə də qalib gəldi və çempion oldu və 23-cü Grand Slam-ı qazandı. Yəni, indi nə qədər Nadalla birlikdə 22 var idi ikisinin, Djokovic də artıq 23-dür. Bundan sonra nə olar, yəni, bunu bilmirəm, amma yəni, bir neçə oyuna baxmışam, çox qorxulu bir tenis oyuncusudur, həqiqətən. Yəni, qalib gəldiyi bir hissələrdən yerdə məğlub olursan. Yəni, deyirsən ki, suyu mən apardım onu, yəni, birinci setdə hətta elə idi. Casper Ruud, yəni, artıq o yəni, birinci setdə qazandığını düşünürdü, məğlub oldu birinci setdə, ondan sonra da tamamən həvəsdən düşdü. Həvəsdən düşdüyün sonra növbət 2 setdə yəni məğlub oldu. Ən son, yəni bu da, ən sonda isə Fenerbahçe Başakşehir üzərində qalib gəldi. 2-0 hesabı ilə Batshuayi'nin qolları ilə qalib gəldi və 9 illik fasilədən sonra kubok qazandı. Yəni, artıq Jorge Jesus'la da yollar ayrılıb, yeni məşqçi axtarışındadırlar, təzdən yeni oyuncu quracaqlar. Yəni, Türkiyə futbolu həqiqətən biraz yəni, çox bu məşqçi söhbətlərini falan tam otuzdura bilmirlər. Yəni, hər il növbəti bir 10 oyuncu gəlir, 10 oyuncu gedir, kiralıq oyuncular, yeni məşqçi falan, yəni, uzun müddətli bir şeyi otuzdura bilmirlər. Ona görə də onun da həm maddi cəhətdən, həm də mənəvi cəhətdən, mən maddi cəhətdən sözsüz ki, maddi odur ki, pul itirirlər. TL dəyərdən düşür günü-gündən, yeni oyuncular gətirə bilmirlər və pullar həm dəyərdən düşür, həm də mənəvi odur ki, yəni kubuk qazanmırlar, qanqaraçılıq olur, belə. Ona görə də Türkiyə Ligası yenə, bizim çempion olan Qalatasaray da bilir, yəni bu dəqiqə kimin İcardi də bilinmir, qalacaq, gedəcək. Yəni oyuncular da tam, bütün oyunculara təklif var falan. Ona görə də qarşı Beşiktaşda da eyni məsələdir, yeni hücum çalmalıdır falan. Çox qarışıq bir, məncə bütün komandalar orada yenə də qarışıqdır yəni. Biraz yaxşı olan, sözsüz ki, biraz Qalatasaraydır, amma ümumiyyətlə, yəni, yenə də, çünki Qalatasarayda Beşiktaşın məşqçisi var. Yəni orada bir üstün inşaatçı hər ikisinin məşqçisi var. Amma Fenerbahçe məşqçisi yoxdur. Yəni, kimin gələcəyi də bilinmir. İndi 8 dənə 10 dənə listələrində məşqçisi var. Yenə də qarma-qarışıq bir sistemin içindədirlər. Başakşehir ilə oyun haqqında da Başakşehir heç bir şey oluya bilmədi. Yəni həqiqətən o da desən Əhməd Bəzoğlu'nun torbası tikirlər. Belə, növbəti, yəni istəyən bu qədər, amma yəni, əgər, çünki irəlidə ola bilsin ki, Mbappé-nin Real Madrid transferlər var və maraqlı transferlər olsa və ya da maraqlı dünya U20 dünya çempionatı gəlir, o haqda da söhbət edə bilərik, yəni növbəti söhbətlərə qədər.